Təbiətdə 3000-dən çox kaktus növü var. Əksəriyyəti 500 il yaşayır və iri ölçülərə malik olurlar. E, 10 metr hündürliyə və 1 metr eninə hazırda təbiətdə olan kaktus növlərinin 2/3 hissəsi Cənubi Amerikada rast gəlinir. Quraqlıq iqliminin əlverişsiz mühitində dözmək üçün bunlara minillər ərzində bir sıra uyğunlaşmalar əmələ gəlmişdir. Onların yarpaqları tiyana çevrilmiş və üzəri mum maddəsi ilə örtülmüşdür. Kaktuslar quraqlığa davamlığa həm də işıq sevən bitkilərdir. Gün ərzində onlara 3-4 saat Göy işığa düşməlidir, lakin qızmar günəş kaktusunun cavan zolağını yandırır və və üzərində sarı dəliklər əmələ gəlir. Daha da təhlükəli onun yaz günəşidir. Yazda onları günəşə tədricən öyrətmək lazımdır. Bunun üçün ağ çaqız və ya tənziflə kölgəltmək məsləhətdir. Hər kök düstlərinin təmiz havaya da ehtiyacı böyükdür. Bunun üçün otaqdan havanı tez-tez dəyişmək lazımdır. Bunu da bilmək vacibdir ki, bu bitkilər hava çəkən yerlərdən qorxurlar. Bütün yayıb dibçəkdə olan torpaq nəm olmalıdır. Torpaq quruduqda cavan köklər quruyacaq. Su çox olduqda isə bitki çürüyəcəkdir.